Hal-hazırda Azərbaycan Tibb Universitetində rezidentur oxuyan və ya həkim kimi işləyən, Təkmilləşdirmə İnstitutunda hal-hazırda həkim kimi işləyən və ya rezidentur oxuyan kim varsa, onlar üçün əla təklifim var. Özü də harda? Ankara Tibb Xəstəxanasında. Yəni Türkiyənin ən böyük dövlət universiteti xəstəxanalardan birində. Hər şey daxil paket deyəcəm sizə, cəmi 2200 manata. Deməli, bir aylıq paketdir. Bura daxil sənədlərin hazırlanması, göndərilməsi, dəvət məktubunun alınması, xəstəxananın ödənişi, yurda yerləşdirmə, yurtda gündə 2 dəfə qidalanma, otağın təmizlənməsi, interneti, qazı, suyu, işığı, sonra sizi yurdun qarşısından götürürlər, aparırlar, xəstəxananı tanış eləyirlər. Kurs bitəndən sonra gəlirlər, yurdun qarşısından götürürlər, aparırlar, hava limanından yola salırlar. Sonda da QR kodlu bitirmə bəlgənizi gəlirsiniz, bizdən alırsınız. Yəni, bunlar xəstəxana təbii ki göndərir. Hamısı daxil 32 gün, bir gün tez gedirsiniz, bir gün geç çıxırsınız, cəmi 2200 manata. Amma mənə nə lazımdır? Hal-hazırda ATU-da rezidentura və ya işlədiyinizə dair arayış və yaxud da təkmilləşdirmə institutunda hal-hazırda oxuduğunuza, rezidentura oxuduğunuza və ya işlədiyinizə dair arayış. Vəssalam. Bunlarla yaxınlaşırsınız, gedib praktikanızı keçirirsiniz. Hər kəsə uğurlar.